Bugünlərin mən sizlərə, narçı fermerlərimizə, nar məhsulunun yığımı və yığımdan sonraki dövrün idarə olunması haqqında məsləhət və tövsiyələrimi verəcəm. Nar meyvəsi yığıldıqdan sonra yetişmir. Ona görə də nar meyvəsini yığmamışdan qabaq onun yetişkənlik və keyfiyyət göstəricilərini əməl olunmalıdır. Əmin olunandan sonra nar meyvələrinin yığılmasına başlanılmalıdır. Nar meyvəsinin yetişkənlik göstəriciləri dedikdə, nar meyvəsinin rənginin qırmızı olmasıdır. Nar dənələrinin sorta uyğun olaraq dənələrinin qırmızı olması və şirə çıxımının faizinin yüksəlməsi dəlalət edir. Keyfiyyət göstəriciləri dedikdə isə, narın üzərinin hamar olması, narın əzik, çat olmamaları, çürük olmamaları, bunlar narın keyfiyyət göstəriciləridir. Deməli, biz nar məhsuluna, yığımına hazırlaşan zaman həm yetişkənlik göstəricilərinə, həm də narın keyfiyyət göstəricilərini tam əmin olduqdan sonra nar məhsulunun yığımına başlamalıyıq. Nar məhsulunun yığımı 3 etapda aparılmalıdır. Birinci olaraq, narın sortlarına uyğun tez yetişən nar sortları tez yığılır. Lakin bizim Azərbaycanımızda olan əsasən güləşə nar sortları 3 mərhələdə yığılmasını tövsiyə edirik. Bunlar narın çəkilərinə görə nizamlanır. Belə ki, orta çəkidə olan narlar, 400 qramdan yuxarı olan narlar birinci olaraq toplanır. İkinci etapda bunlar təsadüf edir oktyabr ayının ikinci 10 günlüyünə, oktyabr ayının 10-undan 20 ayın axırına qədər olan etapda orta çəkidə olan 350 qram, 400 qram olan çəkidə olan narlar yığılır. Üçüncü mərhələdə isə tamamilə bağ sahələri tamamilə yığılır. Nar meyvələrinin yetişdiriciliyində əsasən sortlara uyğun becərmə aparılmalıdır. Bizim göstərdiyimiz burada olan, mövcud olan nar sortları Azərbaycanın ən keyfiyyətli nar sortlarıdır. Bunlar qırmızı qabıq güləşə nar sortlarıdır. Bunların yetişən müddətində şirə faizi artır, turşuluq azalır. Ona görə də nar yetişdikcə daha dadlı olur. Mən narçı fermerlərimizə nar yetişdikdən sonra yığılmasını tövsiyə edərəm. Nar məhsulunu yığan zaman onu dartıb qopartmaq və yaxud da onu əllə yığmaq olmaz. Narçı fermerlərimiz narı yığan zaman əsasən qayçılardan istifadə olmalıdır. Belə qayçılar ki, bunlar yəni kəsən zaman belə çıxıntı verməli deyirlər. Bu xüsusi burada məsafə saxlanılır. Belə ki, bu kəsim bu qaydada aparılmalıdır. Yəni, narçı fermerlərimiz bilməlidirlər ki, narın dənəsi əgər orada zədələnərsə, 10 gündən sonra, 15 gündən sonra artıq orada çürümə verəcək. Çürümə vermiş nar da soyuducu anbarlardan aparıb saxlanılsa da, onu mümkün deyil saxlamaq. Nar bağlarında düzgün becərmə texnologiyaya əməl olunmalı ki, narlarda günəş yanıqlığına da rast gəlinməsin. Gördüyünüz kimi, bəzi hallarda günəş yanıqlığına da rast gəlirik. Bunu elə etməliyik ki, xüsusi düzgün becərmələr aparmalıyıq. Günəş yanıqlığının qarşısını almaq üçün bunlara növbəli, belə deyək, budaqlar buraxmalıyıq ki, günəş yanıqlığının qarşısını alsın. Belə deyək, çünki bu güləşə nar sortlarımız günəş yanıqlığında da həssas bir meyvədir. Eyni zamanda narın çatlamaları dedikdə biz narın çatlamalarının bir neçə səbəbləri var. Mən sorta uyğun olaraq narın becərilməsini sizlərə qeyd etdiyim, narın çatlamalarının əsas səbəblərindən biri su qrafikini daima nəzarətdə saxlamaq, su balansını bitkiyə lazım olan qədər verilməsini təmin olunmasından irəli gəlir. Ona görə də suyun düzgün nizamlanması, normadan artıq azot kübrənin verilməsi də gətirib narın çatlamalarına səbəb ola bilir. Eyni zamanda il ərzində mövsümü olaraq yağan yağışların da nar sortlarında çatlamalara səbəb ola bilir və gecələrin həddən artıq rütubətli olub, gündüzlərin normadan artıq isti olması bunlar da narın çatlamalarına səbəb olur. Ancaq ən vacib məsələlər bizim dediyimiz su balansını daim nəzarətdə saxlamaq, bitkinin suya olan tələbatını ödəmək və bitkinin kök ehtiyatının da olan rütubəti təmin etmək. Belə olarsa, çatlamalara minimum səviyyəsini çatdırmış oluruq. Eyni zamanda ləkə xəstəlikləri. Gördüyümüz kimi, narların üzərində bəzi hallarda ləkə xəstəlikləri də mövcuddur. Bunlara qarşı da mübarizə tədbirləri aparılır.
Əgər bunlara qarşı mübarizə tədbirləri aparılmazsa, onda bu narların üzəri tamamilə ləkələnir. İndi əlimizdə olan narlar keyfiyyətli narlardır, güləşə nar sortlarıdır. Tərkiblərini yoxlasaq, burada artıq şirə faizi belə deyək, günbəgün artır. Eyni zamanda onun yetişən formasında turşuluq azalır, şəkərliyi artır. Bunların breksi haradasa 17 yaxındır. Çox yaxşı olar ki, fermerlərimiz nar bağlarında yığıma başlamamışdan qabaq bunları da nəzərdə saxlasınlar ki, nar meyvəsi tam öz şəkərliyini toplasın və bu faiz 17%-dən yuxarı olanda daha gözəl nəticələr verir. Lakin soyuducu anbarlarımıza gedən narlar mütləq Fludoxanil tərkibli dərmanlarla, fungisitlərlə dərmanlanmalıdır. Fludoxanil tərkibli dərmanlar narda olan bakteriyal xəstəlikləri məhv edən bir fungisitlərdir. Dərmanlayan zaman mütləq narın tacının çərlərinə də dərmanların vurulması məqsədə uyğundur. Lakin bizim Azərbaycanımızda yetişdirilən nar sortlarının elə növlərimiz var ki, onlar gec yetişən nar sortlarıdır. Məsələn, bunlara bizim Kazakı deyilən sortlarımız var, Vələs deyilən sortlarımız var, el arasında Talıb deyilən sortlarımız var, onların yaxşılaşdırılmış Kazakı deyilən sortlar var. Bunlar gec yetişən nar sortlarıdır. Lakin el arasında deyilən öküzburun və dediyimiz bala mürsəl narları, iri dənəli, bu sortlar, Çəhrayı güləşə, Azərbaycan güləşəsi, bu nar sortlarımız artıq oktyabrın birinci 10 günlüyünə olaraq başlayır, ta noyabrın ortalarına qədər, noyabr ayının ortalarına qədər davam edir və tamamilə yığılıb tarıb.